Hal-hazırda 20 yanvar 2021-ci il tarixdən Laçın şəhərində qulluq elədiyimiz halda bizim maaşımızı təşkilata salıblar. Həmişə sizin dediyiniz kimi Müzəffər ordunun buna layiq olmadığını hamı bilir. Bu şəraitdə təşkilat maaşda xidmət eləmək heç də düzgün deyil. Biz bu qərara gəlmişik ki, Cənab Prezidentə, Ali Başkomandana, Müdafiə Nazirliyinə birbaşa bu çəkilişi göndərək, sizdən artıq dərəcədə xahiş edirik ki, Cənab Prezident, bizim layiq olduğumuz yeri siz həmişə göstərmişsiniz Müzəffər ordunun. İndi yenidən siz yenə də bu qərara özünüz rəy bildirəsiniz. Çox sağ olun.